Özelde. Örnek olmak, başka bir şey, mektep olmak, başka bir şey. Mühteşem ses. Genç ifaçılar için mektep olacağım. Sevda Ələkbərzadə. Bu düzgün ifadə deyil, hayatta necəyimsə efirdə de eləyim. Mahnını ifa edərkən mən 100% mənim. Maraqlı həyat hekayesi. Oğlanları döyməyi sevirdim. Ve özel müsahibə. Belki de sən küçədə geçsən hiç mənim tanımaqdım. Kazım Sübhan ilə. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Xüsusi sponsor Taburdan Vatika və Amla məhsulları. Axşamınız xeyir olsun, əziz və hörmətli tamaşaçılar. RBTV-də bir özəl media layihəsi olan Özəl yenidən efirdədir. Bugün çox həyəcanlıyam, çünki çox saygı duyduğum bir qonaq, bir musiqiçi, fəxr olunası bir sənətkar. Azərbaycanın əməkdar artisti Sevda xanım Ələkbərzadə yaxın bir saat ərzində bizimlə olacaq. RBTV-də olacaq, Özəldə olacaq, özəl açıqlamaları ilə. Çok hörmətli Sevda xanım, hoş gəlmişsiniz siz özələ. Çok sağ ol, əzizim, təşəkkür edirəm, hoş gördüm. Necəsiniz? Yaxşıyam, şükür Allah'a. Siz necəsiniz? Biz de yaxşıyıq, havalar soyuyor. Ama bunun bizim söhbətimizde hiçbir adiyyatı olmayacak. Məncə de. Çünkü bizim həmişə, istər radioda, istər televiziyada söhbətlerimiz çok isti olur. Mən ümid edirəm ki, bu da o belişlerden biri olacak. İnşallah. Özel etiraflar olacak, özel açıklamalar olacak. Sevda Ələkbərzadənin bu mövsümdə görəcəyi işlerden danışacağıq, yeniliklerinden söhbət açacağıq. Ve elbette ki, dediğim gibi, özel bir müsahibə sizi gözlüyor. Mən sizə verilişimizin baş sponsorundan danışmaq istəyirəm. 30 ildir həyatımızda olan Final Çayından danışmaq istəyirəm. Azərbaycan xalqı çay sevər xalqdır. Hətta bu musiqiyə də öz təsirini göstərir. Şövqə xanım Ələkbərovanın çay mahnısını da xatırlamaq olar bu mövzuda. Final Çay, Azərbaycanın ən sevilən çayı bizim verilişimizin baş sponsorudur. Verilişimizin xüsusi sponsoru isə Şərəf Konsept. Klassik və avantgard üslubunun birgə uyumu sizi dünənlə bugünə daşıyacaq. Gəlin bu məkana, artıq toy mövsümü başlayıb, yeni evinizi qurmağa bu məkandan başlayın. Eviniz Şərəf Konseptlə biraz daha gözəlləşəcək. Təşəkkür edirəm. Verilişimizin növbəti xüsusi sponsoru isə Taburdan Vatika və Amla məhsullarıdır. Əziz xanımlar, eləcə də bəylər, saçların tökülməsi, kırılması. Bax, siz bu dediyim problemlərin çözümünü məhz bu məhsullarla aradan qaldıra bilərsiniz. Şəhərin bütün mağazalarından əldə edə bilərsiniz. Bizim bax, bu Vatika və Amla məhsullarının saçlarınız gülsün deyə. Sevda xanım, biz sizi... Bir neçə müddətdir ki, səhnədə görürük. Əslində siz həmişə səhnədə olmuşsunuz. Amma mən başqa səhnədən danışıram və gülüşünüzdən anladım ki, söhbətin nədən getdiyini anladınız. Təbii, bir neçə aydır ki, biz bir proyekt üzərində çalışırdıq. Gənclər Fondunun layihəsi idi. Və biz bölgələrə getdik və orada istedadlı ifaçılar axtarışındaydıq. Bir çox bölgələr gəzdik. Və nəhayət ki, həmən o istedadları tapdıq və bu yaxınlarda Bakıda final gecəsi oldu. Bəli. Və orada bizim 3 qalibimiz oldu, fərqli-fərqli bölgələrdən. Sən demə, nə qədər bizim istedadlı ifaçılarımız, gənclərimiz var. Bölgədə, məsəl üçün, biz onları tanımırıq. Amma onları məhz Bakıya gətirib tanıtdırmaq lazımdır və mən eşitmişəm ki, əvvəllər, məsəl üçün, Üzeyir Hacıbəyli, onlar da gedirdilər bölgələrə və oradan ifaçılar axtarıb gətirirdilər. Yəni, baxıram ki, bizdə bu ənənə var və nə yaxşı ki, də ki var ki, Azərbaycan yeni səslər, yeni istedadlı gəncləri tanıyacaq. Və nə yaxşı ki, siz Azərbaycan musiqisinin banisi Üzeyir Hacıbəylinin belə deyək, qoyduğu yolu 2021-ci ildə də davam etdirirsiniz. Sizin kimi hörmətli, dəyərli və musiqiyə önəmli verən insanlar. Çox sağ ol, əzizim. Mən üçün maraqlıdır, bölgələri gəzdim dediniz. Ən çox istedad hansı bölgədə özünü göstərdi? Ən çox, yəni ki, deyək ki, Lənkəranda daha çox istedad görürüz. Əksinə oldu tamamilə. Əksinə, ən çox elə bir ki, istedadlar mən gördüm Qubada. Quba? Bəli, yəni biz əslində gözləmirdik ki, məhz Qubada olacaq da, məsələn, Şəkidə gözləyirdik.
Hərçənd ki bizdə qalib qız Şəkidən idi. Şəki şəhərindən seçildi. Qalibin biri. Bəli. Amma Qubada əslində də çox idi. Orada rapperlər də var idi. Hətta. Belə maraqlı, bəli, çox maraqlı. İfaçılar fərqli-fərqli istəyir. Biz o qədər istedadlı var ki, sən bilmirsən əslində. İstəyirsən ki, hamı qalib olsun, istəyirsən ki, hamı finala keçsin. Amma əfsuslar ki, təbii ki, bu alınmır. Bir də bizdə məsələn polufinal bağlı şəraitdə keçdi biz pandemiyaya görə. Yəni Bakıda polufinalı keçirdə bilmədi, amma finalı artıq yəni polufinalı qapalı seçdi, finalı Bakıda Kongres Hall'da keçirdik. Və uşaqlar da çox həyəcanlı idi, çünki ilk dəfə ki belə böyük səhnədə, böyük zalda, yəni canlı yayım. Bu təbii ki, onlar üçün böyük bir işdir bu əslində. Sevda xanım, biz bugün yeniliklərdən, payız mövsümündə gördüyünüz işlərdən əlavə dünəndən bugünə gedən bir Sevda Ələkbərzadə yolundan da danışacağıq. Radioda bu barədə mənə danışmışsınız. Amma istəyirəm bir də bizim televiziya tamaşaçılarımıza biraz uşaqlığınızdan danışasınız. Uşaqlıq xatirələrinizdən danışasınız bizə. Amma mən indi sizə bu sualı verdim. İlk nə aklınıza gəldi? Uşaqlıqla bağlı hansı xatirənizi bizimlə bölüşərdiniz? Mən anama çox bağlı bir uşaq olmuşam. Çox və onsuz bir gün belə qalmırdım. Bir dəfə necə oldusa məni tək nənəm gildə qoydular. Səhərəcən onun paltarını qucaqlayıb bağlamışdım. Yəni çox bağlıydım. Sonra küsəyən idim. Uşaqlıqda küsəyən idim. Amma oğlanları döyməyi sevirdim. Məktəbdə oxuyanda olanlar məndən qorxurdu, onları nədənsə döyürdüm çoxsunu. Və valideynlərim ona görə məktəbə tez-tez çağırırdılar. İndi o vaxtlar həyətdə uşaqlar oynayırdı. Bəli. İndi artıq əfsuslar olsun ki, çox az halda buna rast gəlirsən. Xatırlıram, ortada qaldığı var idi, 7 şüşə var idi. Daha sonra belə həyatda küçə oyunları var idi. Və əgər məni nəsə valideynlərin sözünə baxmasam, yəni, bugün həyat yoxdur, həyatə çıxmayacaqsan, bu mənim üçün ən böyük tragediyaydı. Yəni, çox sevirdim həyata çıxmağı, oynamağı uşaqlarla. Küsəyən dediniz, indiki Sevda Ələkbərzadəni müqayisə eləsək balaca Sevda ilə, kənardan ekranın o tayından sizi görən tamaşaçıya olduqca soyuqqanlı bir insan obrazı verirsiniz. Sanki heç kimdən də küsmürsünüz yəni. Belə də, yəni kim nə edirsə özünə edir. Sanki belə bir düşüncə ilə yaşayan bir obraz, bir enerji ötürürsünüz. Bu belədir, yoxsa o elə uşaqlıqdakı sevdaydı ki, qaldı elə uşaqlıqda o küsəyən sevda? Yox, mən indi heç də küsəyən deyiləm. Deməli, düz görmüşəm. Hə, və heç də soyuqqanlı bir insan deyiləm. Tam əksidir, tam əksi. Ola bilər ki, ekrandan belə görsənirəm, çünki ciddi danışıram, həmişə ciddi işlərdən danışıram. Bəli. Və insanlarda elə təsəvvür yaranır ki, hə, bu soyuqqanlıdır. Məni tanımadığım dostlar da məndən, məsəl üçün, biz yaxın dost olmamışdan öncə deyirik, biz elə bilirdik ki, sən çox soyuqqanlısın, amma sənlə yaxın dost olandan sonra tam fərqlisən. Yəni, mən heç də soyuqqanlı deyiləm. Amma ola bilsin ki, belə görsənirəm. Bəyək, yaxşı söz söylədiniz. Efirdə, ekran önündə yalnız işlərinizdən, sənətinizdən danışdığınız üçün bəlkə də bu belə görünür. Amma rəfiqələriniz üçün, dostlarınız üçün, ailəniz üçün olduqca istiqanlı və olduqca mehriban bir insan. Təbii ki, efir etikası var. Təbii ki, sən efirdə evdəki kimi ola bilməzsən, dostlarınla necəsən elə ola bilməzsən. Bəziləri deyir ki, mən həyatda necəyimsə efirdə yəni. Bu düzgün ifadə deyil, həyatda necəyimsə efirdə də eləyəm. Xeyr, etika var. Yəni, biz ola bilmərik elə. Mən səmimi insanım, düzdür. Bax, onu deyə bilərəm ki, həyatda da səmimiyəm, efirdə də səmimiyəm. Amma hər bir şeyin bir çərçivəsi vardır. Əlbəttə. Dünən bir aforizm oxudum, bax, indi sizin danışdığınız mövzu uyğun olaraq. Səhnədən deyir, düşərkən artıq səhnədəki obrazından çıxmağı unutma. Yəni, real həyata qayıdanda artıq o səhnədəki obrazından çıxmağı unutma. Razısınız bu fikirdə? Bu bilirsən nə deməkdir? Nə deməkdir, Sevda xanım? Əgər sən aktrisasansa və teatrda oynayırsansa, bəli, orada yaratdığın obrazdan çıx. Yəni, sən adi bir insansan. Eyni müğənnilər üçün də, musiqiçilər üçün
Bəli, səhnədə biz artistik, ifaçıyıq. Amma həyatda biz hamımız adi bir insanlarıq. Sadəcə bu bizim professiyamızdır. Yəni, sən küçədə gedərkən sən yəni, unutmalısan ki, hə, mən və bu, məsəl üçün, mən adi həyatda çox sadə bir insanım. Heç də insanlardan küçədə mən seçilmərəm. Bəlkə də sən küçədə getsən, heç məni tanımazsın. Yəni, mən elə gəzirəm. Mən tanıyaram. Olur bilsin, amma yəni, küçə səhnə deyil axı. Yəni, mən səhnəyə bəzəndiyim kimi, geyindiyim kimi, yəni, mən küçəyə elə çıxmıram ki. Mən istəyirəmsə, dükkanlara da girirəm, marketlərə də. Mən adi həyatımı, rahat həyatımı yaşayıram yəni. Çox doğru vurğuladınız ki, ifaçı da aktyor kimi həm də bir artistdir. Mən əcnəbilərdə bu sözü çox sevirəm, artist. Yəni, həm rəqs edə bilər, həm bilmirəm, oxuya bilər, həm ifa edə bilər, bilmirəm, şov göstərə bilər. Artist, yaxşı bir yəni, sözü. Yəni, sən əgər ola bilsin ki, bugün sən əhval-ruhiyyən yaxşı deyil, bugün sən bəlkə də gəmginsən, amma sən onu çıxıb artıq göstərmirsənsə səhnədə. Sən artist. Artıq sən artistsən. Yəni, sən bunu insanlara göstərməməlisin. Bax, məsəl üçün siz, sən yadıma düşəndə mahnısını oxuyanda, o mahnının sözlərini yaşayaraq bu sizin üz cizgilərinizə təsir göstərir və siz onda o mahnının sözlərinin obrazı nə istəyirsə sizdən, siz də onu ötürürsünüz. Mahnı qurtardı, mahnı qurtardı və yenə də adi bayaq söylədiniz, adi həyatdakı sevda olursunuz mən sadəcə. Mən bütün mahnılarımda sevdayam. Bütün ifa etdiyi mahnılarda sevdəm. Çünki ifaçılıq fərqli şeydir. Yəni, təbii ki, mən onu ifa edirəm, o mənim içimdir, o mənim ruhumdur, o mənəm. Bəlkə də mən danışarkən, sizə intervyu verərkən, tamamilə o sevdə ola bilmirəm. Amma mahnını ifa edərkən, mən 100% mənəm. Yəni, orada artıq bu sözün yeri yoxdur ki, hə, obrazdan çıxırsan və s. Yox. Sən hansı mahnını ifa edirsənsə və hansı obrazı deyərik ki, girirsənsə, o yenə də sənin içindir. O sənsən, sən onu ifa edirsən, sən onu insanlara çatdırsan və sən onu o an yaşayırsan. Mən bütün ifa etdiyim mahnıları yaşayıram. Bütün ifa etdiyim mahnıları. Məktəb illərlə nə xatırlayırsınız? Hansı məktəbdə oxumusunuz? Adi müəllim, mən şəhər məktəbində oxumuşam. Mərkəzi məktəblərdə oxumuşam. 2 məktəb dəyişmişəm mən. Hətta 3 məktəb dəyişmişəm. Niyə Sevdə xanım? Birinci sinifə mən getdim, deməli, biz Axundovbağın yanında yaşayırdıq, Baksovetdə. Orada o vaxtları 2 nömrəli məktəbdir. Lisor oldu, lisey Mahmud Bəyəv adına. Mən o məktəbə daxil oldum. Sonra biz atam bilirsiniz ki, Azərbaycan 7 zona üzrə müxbiri idi. Və ona Bakıdan çox çətin idi hər dəfə gedib gəlmək. Ona görə biz elə bir ki, bir il, il yarımlıq köçdük İsmailiyə. İsmailda da mən bilən bir nömrəli məktəbdə mən haradasa il yarım oxudum. Sonra oradan qayıtdıq təzdən Bakıya və mən təzdən getdim 2 nömrəli məktəbə, liseyə, Mahmud Bəyəv adına. Və son siniflərimi, 10-cu, 11-ci sinifi mən 8 nömrəli məktəbdə bitirdim. O da opera baletlə tam bitişik olan bir məktəb var, yəqin tanırsınız. O məktəbi bitirdim. Son 2-ci ilə orada oxudum. Yeri gəlmişkən, İsmailidən istedad çıxdı. İsmailidən deyəsən, bizdən başqa istedad çıxmayıb. Aydındır. Sevda xanım, məktəb yoldaşlarınızla necə yola gedirdiniz? Rəfiqəniz var idimi? Və mən həmişə məktəb illərindən danışanda qonaqlarıma bu sualı verirəm. O illərdən bugünə gətirib çıxartdığınız, bugünə gəlib çıxan dostunuz, rəfiqəniz oldu mu? Hansı ki, bugün də ünsiyyətdəsiniz. Ünsiyyətdə olduğum var belə, amma deyim ki, yaxın rəfiqək yox. Yəni, belə bir məktəb dostum yoxdur. Birincisi, mən bir neçə məktəb dəyişmişəm deyə, artıq çətindir məktəb. Bəziləri yazır mənə, tanıya bilmirəm, yadımda deyil. Ya olub ki, konsertdən sonra yaxınlaşıblar. Əsasən, mən 2 nömrəli oxuduğum məktəbdə, hansısa ki, birinci sinifdən 8-ci sinifə kimi oxumuşam, əsasən, onlar yadımdadır demək olar ki. Amma belə sonra dəyişdi məktəbdən. Bir də 8 nömrəlində bəziləri yadımdan, bəzilərisi yadımda deyil. Amma elə bir məsəl üçün padruqam var ki, 8 nömrəli məktəbdən hələ də biz ara sıra danışırıq. Yəni, həm o da var. İllərdə artıq şagird öz gedəcəyi yolu peşə baxımından, peşə seçimi baxımından artıq
beynində saf çürük edir. Bu yola gedəcəm, bu yola gedəcəm, həkim olacam, musiqiçi olacam, iqtisadçı olacam. Həmin illərdə peşə seçimi ilə bağlı beyində hansı müzakirələr aparılırdı? Son siniflərdə, yox, son sinifdə deyərkən artıq 14 yaşım var idi. Mən bilirdim ki, mən müğənnə olmaq istəyirəm. Zaten səhnəyə də 14 yaşımda çıxdım, profesional səhnəyə. Ona görə mən artıq bilirdim ki, mən müğənnə olmaq istəyirəm. Və mən 11-ci sinifdə oxuyanda ilk dəfə deməli mənim haqqımda artıq bir müğənni kimi artıq gənc bir ifaçı kimi bir məqalə çıxmışdı. O vaxtları Kokteyl qəzeti var idi. Kokteyl? Bəli. Yadınızdadır. Adı xatır, məşhur bir qəzetidir. Deməli, o mənim ilk intervyum idi və Aynur Qacıyeva jurnalisti tanıyırsınız. O da Əlbəttə. Aynurun da ilk intervyusu idi. Düşərli olmuşsunuz Aynur Qacıyeva üçün. Yəni, və yadımdadır ki, ya məktəb direktoru, ya da müəllimə o qazetlə girdi sinifə və bütün sinif başladı mənə alqışlamağa. Yəni, artıq məktəbdə hamı bilirdi ki, hə, mən müğənnə olacağım və artıq başlamışdım. Artıq mən 16 yaşım olanda mən rast qrupundaydım. Rastdan qabaq başqa bir fəaliyyətiniz olub musiqidə? Hə, çünki mən 14 yaşımda gəlmişəm səhnəyə, rastda isə 16 yaşımda başladım oxumağa. Birinci mən deməli Vaqif Qərəzadənin yanına getdim. İlk addımlarım oradan başladı, Aypara qrupu. Bir il orada çalışdım, belə demək olarsa. Və orada da elə rast qrupun musiqiçiləri çalışırdı. Rəşad Aşımov, Asif Kərimov, Vilayət Qəhrəmanzadə, İlqar Quliyev. Yəni, mən bu musiqiçilərlə orada tanış oldum. Və bir ildən sonra mən qrupdan getdim. Tək çalışmağa başladım və o an mən Rafiq babayımla tanış oldum. Bəli. Məni dəvət elədi. Deməli, o vaxtda bir müsabiqə var idi. Çoxları orada ifa edir. 7-17? Yox. 7-17-10-dan qabaq. Hə, Bakı payızı. Nəsə, mən də uşaq idim. Bəlkə də dəyərləndirmədim. Yəni, getdim, 7-17 bir müsabiqəsi vardı. Orada çıxış elədim. Asistəbənin. Bəli. Sirkda keçirilirdi. Sirkda da var idi. Qala gecələri olurdu onların sirkda, hatırlayıram. Mən orada çıxış eləyirdim. Mən də tamaşaçısıydım onun. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Xüsusi sponsor Taburdan Vatika və Amla məhsulları. Özəl efirdədir. Rast qrupu mövzusu ayrı bir tarixdir sizin yaradıcınızda. Mən rast qrupunu sadəcə rast qrupu kimi təqdim etmirəm radioda. Azərbaycanın əfsanəvi qrupu hesab edirəm mən rast qrupunu və bir də karvan qrupunu. Bəli. Bu iki qrupu mən Azərbaycanın ən yaxşı qruplarından biri hesab edirəm. 90-cı illərimizi bəzəyən qrupu idi. Kaş ki, mən dəniz olaydım, ömrün Allahı sevgidir, qurban adına, daha sonra... Dəli Ceyran, rəqs elə, Reyhan, bir çoxları. Yəni, rəqs qrupu və oradakı imiciniz və o qədər oğlanın içində bir xanımın, bəli, xüsusilə sizin o zamanlar, o 90-cı illərdə laq, belə deyək də, əlbisələriniz xüsusilə seçilirdi. Bir də qara dəri hə, sevirdi. Ümumiyyətcə, qara rəngi həmişə biz. Yenə də görürsünüz, çox vaxt qara rəngdə səhnəyə çıxıram. Gəlin, nəinki həyatda da qara rəngi rastdan sevir. Danışaq həqiqətən də. 90-cı illər çətin dövrü idi, bilirsiniz. Çox. Amma o dövrdə yəni bir musiqi qrupunun bu qədər aktual, bu qədər aktiv fəaliyyəti İstəyirəm, bax, bu barədə danışaq. Rast qrupu. Bu, haradasa bir yenilik idi Azərbaycan müasir musiqisi üçün. Nə belə bir aranjimanlar var idi, nə belə bir səslənmə var idi, nə belə bir ifa tərzi və belə səs tembri ilə ifa yox idi. Yəni, hamı o vaxtları deyirdi ki, bu oğlan oxuyur, deyirlər, yox, qız belə oxuyar. Yəni, o qədər bizim insanlar alışmamışdı yəni belə ifaya. Türkiyədə bizim çıxışımız olanda deyirdik ki, zənci oxuyur sanki. O vaxtları bəzi insanlar da onu anlamırdı əslində. Amma indi
artık hamı ona gelir çıxır bir çoxları ki, aslında bu ifa dünya standartlarına yani uygun olan bir ifadır. Ve benim özüm için bu büyük bir məktəbdi tabii ki. 8 il de az değil aslında. 8 il fəaliyyət oldu RAS qrupunda. Bəli. Kifayət qədər də mahnılar var idi. Bəli, bəli. Və mahnıların hamısı demək olar ki hitdir. Hamısı. Hamısı bir partlayışıdır. Hamısı. Mən hara gedirdim bizim mahnılar səslənirdi. Bəli. Və o vaxtları demək olar ki bizim gənclər Azərbaycan musiqisini dinləmirdilər. Rus musiqisini dinləyirdilər, xarici musiqi dinləyirdilər. Heç Azərbaycan estradasını demək olar ki dinləmirdilər. Və qaldı ki, Azərbaycan xalq musiqisinə və muğamlarına ümumiyyətcə gənclər dinləmirdilər. Bizlə yalan demərəm, əgər desəm ki, Azərbaycan xalq musiqisinə həmən o gənclərin sevgisi, Azərbaycan muğamına həmən o gənclərin sevgisi yarandı. Çünki biz Azərbaycan xalq musiqisini müasir bir aranjumanda və ifada təqdim edirdik. Məsəl üçün, Qurban adına. Qurban adına, Dəli Ceyran, Reyhan, Bayatlar, yəni bir çoxları. Mənə indiyənə kimi o qədər insan yaxınlaşır, deyir ki, mən xalq musiqini sizlə sevdim, məsəl üçün, muğamı sizlə dinlədim. Bu mənim üçün çox xoşdur. Yəni, RAS qrupu nəinki sadəcə bir popülar qrup oldu. Yəni. RAS qrupu Azərbaycan musiqi tarixində öz sözünü deyən bir insan və əfsaniyə çevrilən, tarixə düşən bir qrupdur. Və nə yaxşı ki, mən də orada varam. Gəlin biraz ali məktəb təhsilindən danışaq, institut illərindən danışaq sizinlə. Harada oxumusunuz, harada təhsil almışsınız və yaxud dediyim sualları təkrar edirəm. İnstitut illərindən dostluq etdiyiniz, rəfiqəlik etdiyiniz oldu mu bugünə çıxan? Buyurun. Bax, universitet illərin mənim ən çox sevdiyim illərdir, sizə deyim. Düzdür, ora yeni daxil olanda mən biraz elə bir ki, təəccübləndim. Dedim ki, mən buranı istəmirəm. Hərçən ki, özüm seçmişdim incəsənəti. Evə getdim, mənə dedər ki, oranı seçmişsən, oxumalısın. Geri dönüş yoxdur. Hara geri dönürsən, hə. Amma sonradan o qədər alışdım və dostlar əldə elədim mən oradan. Və indiyənə kimdir mənim yaxın dostlarımdır, yaxın rəfiqələrimdir mənim. Nəfə Zeynalova, Samira Müğənni, Elnara Heydarova, aktrisa. İndi yadım, sonra Aynur da bizim universitetdə qadrova daxil oldu. Yəni biz Samira, prodüser Samira. Xasmanmədova, rejissor. O, biz hamımız elə bir ki, bir qruqduq. Və biz artıq bir ailəyə çevrilmişdik. Hamımız bir-birimizin evinin içini bilirdik. Yəni o qədər yaxınıdıq, indi də yaxınıq. Bax, həmən o dostlarla mən indiyənə kimi, yəni dostam. Bizim universitet Azərbaycan fakülteti idi, orada Rus fakülteti yox idi incəsənətdə. Mən isə Rus məktəbini bitirmişdim, Rus dilli idim. Bəlkə o fərqi biraz duyurdum universitetə gələndə, amma sonradan o qədər alışdım ki, və o qədər sevdim. Özü bizim universitet o vaxtları Tarqovada yerləşirdi. Mən çox sevirdim orayla, bax, Sovetlə düşürdüm evdən, Tarqova ilə universitetə gedirdim. Həm də hətta məndə seçim vardı, konservatoriya daxil olum, yoxsa incəsənətə. İnanırsınız ki, yerinə görə mən incəsənəti seçdim. Məhz o məqama görə. İnanın mənə. Və bizim çox gözəl müəllimlərimiz olub burada. Ümumiyyətcə, universitetimizi çox sevirdim mən. Amma konservatoriya ürəyimdə qalmışdı ki, konservatoriya daxil olmadım. Olmadı, hə? Yox, sonradan, illər sonra mən konservatoriya daxil oldum. O arzunuz yerinə yetdi, yerinə yetmədi. Biz bunu birazdan biləcəyik. Qoyun, tamaşaçıya da sir qalsın, hə, Sevda xanım? Məmuniyyətlə. Biz az sonra söhbətimizi davam etdirəcəyik. Əziz dostlar, siz ayrı bir süvidə özələ baxırsınız. Verilişimizin baş sponsoru Final Çayıdır. 30 ildir ki, həyatımızda olan Final Çayı. Ən özəl günlərimizdə, ən özəl məclislərimizdə, söhbətlərimizdə sirdaş olan Final Çay bu illər ərzində öz dadını, təravətini qoruyub saxlamaqla artıq bir klassikaya çevrilib. Azərbaycan xalqı çay içən xalqdır. Odur ki, əziz tamaşaçılarımız, şəhərin mağazalarından siz Final Çayını seçin. Çünki o artıq bir klassikadır. Sevda xanım, çay içənsiniz? Bəli, mən çay xoram. O yüzden Final Çayından sizə, madam ki bu qədər sevirsiniz, bu hədiyəni təqdim edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm və əlbəttə ki Final. Azərbaycanlı parkim yəşi çay sevəsin.
Eynən. Ona görə söylədim ki, Azərbaycan xalqı çay içən xalqdır. Bəli, 100%. Təşəkkür edirəm. Çox sağ ol. Verilişimizin xüsusi sponsoru isə Şərəf Konseptdir, əziz dostlar. Bizim verilişimiz, bilirsiniz ki, Azərbaycanın ən sevilən, ən önəmli və keyfiyyətli musiqi təbliğ edən ifaçılarını dəvət edir verilişimizə. Və bu baxımdan hər şey okey, amma verilişimizin çəkiliş məkanı insanları daha çox maraqlandırır. Biz Şərəf Konseptdən yayım edirik. Əhməd Rəcəblidə yerləşən Şərəf Konsept. Hansı ki, buranın gözəlliyi, buranın füsünkarlığı, buranın zövqü həqiqətən də bir başqadır. Şərəf Konsept, minnətdaram sizə bizimlə olduğunuz üçün. Hər həftə ayrı-ayrı dekorda, ayrı-ayrı görüntüdə tamaşaçılarımıza fərqli görüntü bəxş etdiyiniz üçün. Şərəf Konsept. Verilişimizin növbəti xüsusi sponsoru isə Daburdan Batika və Amla məhsullardır. Mən bayaq söylədim, təkcə şampunlar yoxdur burada. Burada həm də müxtəlif baxımlar var, müxtəlif saç rənginə uyğun xınalar var. Təbii xınalar hansı ki, əziz xanımlar, bu xınalar sizin təkcə saçınızın rəngini dəyişmir. Həm də onlara düzgün şəkildə, təbii şəkildə qulluq edir. Sevda xanım, sizə Daburun Batika və Amla məhsullarını hədiyə edirəm. Bunu da bizdən qəbul edin. Mütləq istifadə edin və fikirlərinizi mənə söyləyin. Çox keyfiyyətli məhsullardır. Batika və Amla məhsulları saçlarınız gülsün deyə. Sevda xanım, bayaq müsahibənizdə belə bir fikir qeyd etdiniz ki, incəsənətdə oxuya-oxuya içinizdə bir belə deyək də, arzu, bir istək sizi rahat buraxmırdı. Milli konservatoriyada təhsil almaq istəyi və anons etdim ki, biz bu barədə birazdan danışacaq. Vaxt o vaxtdır, vədə o vədədir. Arzunuz gerçəkləşdi mi? Təbii ki. Əlbəttə. İllər sonra mən Milli konservatoriyada daxil oldum. Bəli. Bəlkə də haradasa bir 10 il sonra. Hə. Və xanəndəliyi orada bitirdim. Ağhan Abdullayev rəhmətlik, bizim gözəl sənətkarımız, ölməz sənətkarımız, Allah rəhmət eləsin, mənə dərs deyirdi. Yəni, sonra da, ondan öncə də mən İtaliyada, İnstitutu İtalyanın bakal kurslarına gedirdim. Amma burada Bakıda da bakal kurslarına gedirdim. Mənim çox gözəl müəlliməm vardı, Lalı xanım. İndi də var, indi də danışırıq, ara sıra gedirəm yanına. Vaxtım, zamanım olanda. Yəni, belə gözəl müəllimlərim olub mənim həyatda. Amma əsas məktəb mənim üçün, sizə deyim ki, Rast qrupu olub. Rast qrupu olub, hə. Əlbəttə ki, mən bayaq da söylədim, Rast qrupu Azərbaycanın gəlmiş, keçmiş ən önəmli qruplarından biridir. Ondan sonra Azərbaycanda müasir estrada qurulandan sonra, əlbəttə qruplar oldu, amma söhbət musiqidən gedirsə əgər, söhbət yaxşı musiqidən gedirsə, bəli. Amma Rastdan sonra, bağışda sözü kəsirəm, Rastdan sonra Azərbaycan müasir musiqisi dəyişdi. Dəyişdi? Onlar da musiqini, o sizin retro mahnılarınızı dəyişmək istədilər. Amma alınmadı. Yox, ümumiyyətcə deyirəm. Yəni, aranjumanlar dəyişdi, səslənmə dəyişdi, tam dəyişdi. Örnək oldunuz yəni? Bu yaxşıdır, bu pis deyil ki. Əlbəttə, amma gərək ki, ondan yaxşısını etmək şərti ilə. Oldu mu yaxşı? Rast qrupundan yaxşı oldu mu? Yox, bilirsiniz, mən sizə bir şey deyim. Əgər kimin üçünsə sən məktəb ola bilirsənsə, əlbəttə. Əsas budur. Demək ki, varsan. Bəli, örnək olmaq yaxşı şey. Örnək olmaq başqa bir şey, məktəb olmaq başqa bir şey. Mənim üçün əsas odur ki, məktəb ola bildim kimin üçünsə. Və əminəm ki, gələcəkdə də, bəlkə indi mən olmayandan sonra da kimlər üçünsə, gənc ifaçılar üçün məktəb olacam. Bugünləri ali məktəblərə, universitetlərə, söhbət Azərbaycandan da getmir. Mənim ifa etdiyim mahnıları, mənim aranjumallarımla və mən necə ifa eləyirəmsə, öyrənirlər və ali məktəblərə daxil olurlar. Londonda, Türkiyədə, nə bilim, başqa bir ölkədə. Virtual müəllimə. Bəli, hamısı da daxil olur. Mən virtual müəlliməyim, bəli, indi başqa ölkələrdə yaşayan ifaçılar üçün. Bilirsiniz, nə qədər yazdılar mənə? İranda da çoxdur mənim pərəstişkarlarım. Nə bilim, Praqadan yazdılar mənə, digər başqa Avropa şəhərlərindən. Məni dinləyib, məni öyrənib, mənim kimi, düzdür, ifa etməyi
Ola bilər indi ilk vaxtlar sən çalışırsan. Amma sonradan mütləq ki, hər kəs özünü tapmalıdır. Gəlin səhnədə atdığımız ilk addımlardan danışaq. Bax, ilk addım, ilk studiya lent yazısı, bilmirəm, ilk addım. Əslində, mənim ilk addımım televiziyada çox olub uşaqlıqdan. Çünki atam televiziya işçisi olub, bilirsiniz. Və bizim evdə və mənim babam Azərbaycanın xalq yazıçısıdır və bizim evdə, yəni mən uşaq olandan bizim evdə çəkilişlər gedirdi həmişə. Yəni mən artıq uşaqlıqda bu sferada böyümüşəm. Bu mənim üçün adi bir halıdır. Amma bir müğənni kimi ilk addımım oldu, mənim 14 yaşım var idi. ASTV-də yeni il şənliyi çəkilirdi. Və orada mən ilk dəfə çıxış elədim. Aypara 2 qrupunun Aypara 2 qrupu çərçivəsində çıxış elədim orada. Bir neçə saniyəlik belə bizim kompozisiyamız var idi. Onu ifa elədik, 4 nəfər. Biri Anar indi Şvitsariyada, Şvetsiyada yaşayır. Qızların ikisi daha oxumur. Məni də ki, tanırsınız. Qarşımdasınız. O ilk çıxış idi. Sonra isə tək oxuyanda mənim 215 KL var idi yadınızdadır. Orada veriliş var idi. Rəhmətli Şamuli aparırdı o verilişi. Mən orada çıxış elədim. Allah rəhmət eləsin. Orada çıxış elədim və Emma deyəsən piyaninada mən müşahidə eləyirdi. Həyat, mənim bir dənə mahnım vardı, özüm yazmışdım. Həyat adlanırdı. Hətta o internetdə də var. 7-17 necə mən onu oxuyuram. İstifadə edəcək. Hə, İnstagramda da var mənim. İlk mahnınız deməli həyat olub. Yox, mənim deyək ki, solo danışıram mən. Solo olub, həyat olub. Yəni, studiya keçib, lentə aldırdınız. İlk mahnı həyat olub. Çox maraqlı adı da var, həyat. Yəni, yaxşı başlanğıc olub həyat. Həyatla başlamışsınız öz kariyeranızda. Sonra şey oxumuşdum, o mahnı Emma'da oxumuşdu. Həsrət yağışı. Həsrət yağışı, həsrət yağışı. Onda da 14-15 yaşım vardı. Sizin yorumunuzda o mahnını dinləmək xoş olardı. Bizim üçün bugün bir parça oxumayacaqsınız mı? Akapella. Siz elə bir sənətkarsınız ki, siz hər an hazırsınız canlı ifa. Məhz o mahnını, həsrət yağışını sizin yorumunuzda necə eşitmək istərdim? O, mən artıq 14 yaşım, 15 yaşım var. Üzü sabaha uzanan yolla, qövrələr, qövrələr, gözümə dolar. Sonra artıq yadımda deyil sözləri. Ey həsrət yağışı. Oradan nə qələtə keçir. Nəsə, yadda deyir artıq o mahnı. Bunu bəlkə yenidən lent aldıraq. Onu sonra illər sonra mənim bacım ifo elədi Emma və çox gözəldir ifo elədi. Klip çəkdirdi onu. Mən artıq özümü o mahnıda görmürəm. Yəni, uşaqlıqda özümün ola bilər. Amma sonradan mahnıda özümün... Bu qarı mahnısıdır Cəmalzadənin. Hə, yadımdadır. Yəni, belə də uşaqlıq repertuarımda bir neçə mahnı var idi. Uşaqlıq repertuarı deyə bir fraza var, hə, Sevda xanım? Uşaqlıq repertuarı. Hə, və onu deyim ki, o vaxtlar radioda səslənməyən, o vaxtlar heç belə radiolarda yox idi da, müasir yəni, belə ki, bütün gün mahnılar səslənsin. Bir-iki nə radiyamız var idi? Yox idi. Çox az. 91-ci ildə hansı, 92-də hansı radiolar, 93? Yox idi, dövlət radiosu ilə. Aysa, dövlət radioları var idi da. Və o mahnılar, yəni demək istəyirəm ki, sadəcə studiyada yazılmışdı və kasetlər vardı, o vaxtlar çıxmışdı. O mahnını daha bütün şəhərdə partlayırdı. Onları bilməyən, duymayan insan qalmamışdı, yəni. Maraqlıdır da. Yəni, bir dəfə Yaşıl Teatrda mən mahnı ifa elədim, səhərsi günü mən küçəyə çıxırdım, hamı o mahnını oxuyurdu. Sevda xanım, bəli. Biz uşaqlıqdan danışdıq, məktəbdən danışdıq, institut illərindən danışdıq, rastdan danışdıq, ilk addımlardan danışdıq və gəldi çıxdıq bugünkü günümüzə. Hansı ki, o illərlə, bu illər arasında yerlə göy qədər fərq var, hər tərəfli. Həm dünyamızda, həm insanlarımızda, həm özümüzdə, həm də musiqimizdə. Bugünkü günlə bağlı düşüncələriniz necədir? Bugünkü Sevdə Ələkbərzadə. Bugünkü Sevdə Ələkbərzadə... Nə deyim mən? Kör-kör gör-gör. Mən yaxşılığı görmək istəyirəm bugünkü gündə də. Yəni, mən bizim gəncliyimizi görürəm və bizim çox gözəl gəncliyimiz var. Çox. Onlar fərqli, onlara haradası belə... Tam balacalar, mən kosmik uşaqlar deyirəm. Onlar artıq kosmik uşaqlardır sanki.
Onların dünya baxışı tam fərqlidir və mən sevirəm onların dünya baxışını. Dünya görüşü fərqlidir, insanlara yanaşmaları fərqlidir. Musiqiyə baxanda pis tərəfini danışmaq istəmirəm. Pis tərəfini hamımız bilirik ki, bayağı musiqi filan çoxdur, səslənir, dinlənir. Amma belə baxanda nə qədər bizim istedadlı gənclərimiz var. Mən onları görmək istəyirəm. Mən onları duymaq istəyirəm. Və onları da görürəm, onları da duyuram. Yerlərini mən görmürəm, duymuram. O mənə maraqlı deyil. Bəli. Amma bax, bu istedadlı gəncləri mən görəndə mən çox fərəhlənirəm. Çox. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Xüsusi sponsor Taburdan Vatika və Amla məhsulları. Özəl efirdədir. Sevda xanım, məndən sorursanız əgər bugünkü günün musiqi mövzusunda, bəlkə çox demode olacaq, amma mən 90-cı illərin musiqilərini istəyirəm. Mən Azərbaycan estrada musiqisini istəyirəm, bugün də istəyirəm onu. Bax, sənə deyim, indi sanki yeni bir termin yaranıb da. Bir neçə il öncə mən ümumiyyətcə fikirləşdim ki, bitdi də artıq. Yəni, o qədər o vəziyyətdə idi ki, Azərbaycan estrada musiqisi, mən dedim, vay vay, yəni bununla da bitdi. Amma sonra bir neçə vaxt keçəndən sonra o qədər gördüm ki, yeni gənclər var ki, hansı ki özlərinə yeni nəfəs gətirirlər. Düşündüm ki, aa, yox, yox, ölməyib, əksinə. Ümid var hələ. Ümid var, yaranıb, fərqli. Və indi sözlərə də çox fikir verilir. Yəni, indi müasir musiqinin sözləri də tam fərqli olmalıdır. Modern olmalıdır, yəni başqa fərqli bir yanaşma olmalıdır. Sözlər də çox dinlənir və diqqət yetirilir. Nə bilim, mən sevirəm. Düzdür, indi recitativ çox dəbdədir əsasən, musiqidə recitativ. Gəlin, onun hərfi mənasını izah edək. Çünki siz terminlə izah elədiniz. Məsəl üçün, mən bilmədim nə deməkdir. Recitativ daha çox söhbət kimi. Hə, başa düşdüm. İnfarçılıq deyil, amma daha çox söhbət kimi də, yəni rap kimi deyək ki. O tərz mahnılar. Hə, hə. Onlar daha çox dəbdədir. Amma bu da normaldır da, yəni vaxt keçəcək, yenə dəb dəyişəcək, yəni başqa bir yenə dəb olacaq. Bu normal bir şeydir. Amma əsas odur ki, ağıllı, savadlı gənclərimiz çoxdur. Siz yəqin ki, son iştirak elədiniz layihənizdən sonra buna bir daha əmin oldunuz. Mən təkcə musiqi ilə bağlı demirəm bunu. Mənim axı gənc, yəni qardaşım uşaqları var, onların dostları var, hansını ki mən görürəm, onlarla ünsiyyətdə oluram. Hər sahədə yəni? Bəli, hər sahədə. Çox fərqlidirlər. Biz elə oldu ki, Sovet dağıldı. Elə zamana düşdü ki, biraz nə orada olduq, nə burada olduq. Yəni, bizə haradasa biraz da elə bir ki, sanki o vaxtda qalmış kimi olduq və tam yeni həyat bizim üçün açıldı. Biraz çətin idi. Amma indiki gənclər, onlar tam əminliklə bilirlər ki, onlar nə istəyirlər. Bəli, bəli, çox doğru. Bizim dəyərlər biraz başqaydı. İndi dəyərlər tam fərqlidir. Nə bilim, mənə maraqlı gəlir. Mənə çox... Və bir də çox patriotdurlar. Çox patriotdurlar, çox... Vətən sevərdilər, çox, tam başqa bir ruhdur. Baxın, görün, 44 günlük müharibədə kimlər həyatından keçdi? Həmən o gənclər. İndiki hətta David balaca uşaqdır da, bacımın oğlu. Allah saxlasın. Allah sizinkilər saxlasın. Amma Azərbaycan bayrağını harada görür, gedir, öpür. Polat Həşimovun portretini görəndə küçədə gedir, belə qucaqlayır. Nə bilim, hansısa verilişdə, patriotik verilişdə saldır. Oturub baxır. Saldatları görəndə, əskərləri görəndə artıq əli burada olur, gözləri yaşadır. Artıq onun gələcəyi bəllidir. Yəni, onun bu yaşından ki, heç kim ona aşılamır ki, onu ki, sən vətənpərvər, o yox, artıq onun içindən, canından, qanından gələndir. Çoxları da elədir, inanın. Çoxları elədir. Əziz dostlar, biz verilişimizin sonuna gəlib çatırıq. Mənim təşəkkürüm var. Yalçın ustaya, həmişəki kimi, saç düzümümə görə çox sağ olun Yalçın məni tamaşaçıya. Bir az daha səliqəli göstərdiyiniz üçün. Sevda xanım, qarşımda bir kitab var. Çox məşhur bir kitabdır. Hər kəs çox maraqlanır ki, görəsən, bu kitabda
bizim məşhurlarımız nələr yazıblar, nə imzalar atıblar. Mən bunu söz vermişəm. Bir gün kimisi öpüşünü görürəm orada. Mütləqdir ki, bu Aygün Kazımova. Bildim elə, deyəcəkdim Aygündür yəqin ki. Deməli, maraqlıdır tamaşaçılara görəsən, burada nələr yazıblar, müğənnilərin xətti maraqlıdır onlara. Mən də maraqlı, bir ikisini oxu da xahiş edirəm. Məsəl üçün, bugün özəldə çox zövq aldım, bəzi məqamlarımı kəşf etdim, dincəldim də Tünzali ağaya var. Sonra kim var burada? Çoxdur əslində. Gəlin, sizin öz keçən verilişdə mənə yazdığınızı... O kitabda yazmışdım. Aha, maraqlıdır. Bugün bu veriliş tək sizin üçün deyil, mənim üçün də özəl oldu. Təşəkkürlər, Sevda Ələkbərzadə. Bugün nə yazacaqsınız, Sevda xanım? Yazmışam da artıq. Elə bu, bax, oradakı fikrim də əslində bugünə də aiddir. Məsələ orasındadır ki, o veriliş başqa konsept idi, başqa format idi. Amma o da özəl idi. O da özəl idi. Bu başqa özəldir. O yüzdən burada da bir bu xatirə, bugünkü günün xatirəsini istəyirəm bölüşəsiniz bizimlə. Son fikirlərinizi və duyğularınızı bölüşəsiniz həm bizimlə, həm də ki, dəyərli tamaşaçılarımızla. Bugün bizim verilişimiz klasik bir interyerdə keçdi. Sənə deyim ki, verilişin bu havası, intervyu, bizim söhbətimizdə elə-belə haradasa klasik keçdi sənə deyim. Mən bu klasik bu hava artıq burada əyləşərkən artıq özündə o dəyişiklikləri hiss eləyirsən. Və ona görə verilişin özü formatı da bir az fərqli oldu. Yəni, klasik bu hava, luxury və yəqin ki, bizim söhbətimizdə də bu özünü bir üzə verirdi. Mütləqdir ki, bu hava onu istəyirdi bizdən. Buradakı aura onu istəyirdi bizdən. Təşəkkür edirəm gəldiyiniz üçün. Dəyər verdiniz, şərəf verdiniz. Çünki bilirəm ki, çox seçicisiniz televiziya efirlərinə və hər zaman təklifimi böyük məmnuniyyətlə qəbul edirsiniz. Çox minnətdaram. Çox sağ olun, mən minnətdaram. Təşəkkür edirəm. Bu qədər, əziz dostlar. Özəl növbəti uğurlu və özəl buraxılışlarından birini təqdim etdi. Növbəti həftə elə qonağımız demişkən, luxury ulduzlarla özəldə görüşmək ümidi ilə salamat qalın. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Xüsusi sponsor Taburdan Vatika və Amla məhsulları.